Milli Məclisdə yeni bir qanun layihəsi hazırlanır. Qanun layihəsi ondan ibarətdir ki, insanlar öldükdən sonra onların sağlam orqanları digər xəstə insanların bədənlərinə köçürüləcək. Elə məhz bu mövzuyla bağlı şəhər əhalisi arasında sorğu keçirdik. Görək onların buna münasibəti necədir? Çox yaxşı. Kimisə həyatını xilas eləmək bundan yaxşı iş olar. İcazənizlə belə bir sual verim. Siz özünüz razılıq verərdinizmi ki, sizdən sonra orqanlarınız bağışlansın? Verərdim. Əgər elə fikirləşirəm, yəqin ki, verərdim. Düzünə qalsa, mən özüm çox istəyərdim. Bilmirəm, mənimkilər verər, verməz, amma istəyərdim. Çünki mən onsuz da ölüb gedirəm də, çox istəyərdim. Kiməsə kömək eləmək yaxşıdır. Siz öləndən sonra istərdinizmi ki, orqanlarınız kiməsə bağışlansın? Sağlamdırsa, hə. Mənim Allah, mən nə deyim ona? Hər ənin öz fikri var. Siz razı olardınız? Yox. Yox? Misal üçün, gerək ailəsi razılaşsın ki, keçirsin də. O heç, bir şəxs olaraq, bir fərd olaraq siz? Də, razı olaram ki, o cana gəlir də insan. Hə? Onun orqanları ilə bu cana gəlir də. Hə, niyə olmuram ki, ölsəm problem yoxdur, yəni bağışlayaram. Xanım, öləndən sonra bəli, razı olardım, amma belə ölməyimi gərək, əstəğfurullah, 3-4 gün qabaqcadan bilim və yaxud da ki, əgər məqsədim həqiqətən kimlərəsə kömək olmaqdırsa, əgər mənim orqanlarım gələcəkdə kimlərəsə, yəni köməyə dəyəcəksə, əlbəttə ki, yox. Əgər mənim ürəyim, ürəyimlə, məsəl üçün, kimsə nəfəs alacaqsa, kimsə həyat tapacaqsa, niyə də yox? Və yaxud da ki, bu gözlərim belə çıxmasın, kiməsə nur verəcəksə, əlbəttə ki, pis olmaz. Əgər o hansısa həyatı xilas edəcəksə, niyə də olmasın ki? Onsa mən zaten bu dünyanı köçmüşəm də. Əgər mən orqanım kimisə həyatına kömək olacaqsa, onun nəsə bir dərdinə əlac olacaqsa, problem deyil o. Halal xoş olsun, götürsün. Əslində məndə çox gözəl olar, əgər sən bu həyatdan köçürsən və köçəndə bilirsən kiməsə sənin xeyrin deyir, kiminsə övladı, kiminsə və yaxud da atası, anası sənin hesabıva yaşayacaqsa. Yəni sən bunu bilməsən belə bir həyat bağışlayırsansa, bu mənə elə gəlir çox gözəl bir addımdır. Belə bir şey olarsa, yəni sevə-sevə mən razı olaram, ölməmişdən qabaq vəsiyyət eləyirlər, neynirlər, onu eləyərəm. Əlbəttə ki, niyə də olmaz. Əgər mən ölürəmsə, mənim orqanlarımla kimsə həyata yenidən başlayırsa, çox gözəl bir şeydir. Yox, şəxsən mən heç vaxt razı olmazdım. Çünki həyat bir dəfə verilir, təzədən ikinci dəfə o nə mənası var? Yəni. Zaten belə deyək də, siz klinikə ölüm keçirəcəksiniz, beyniniz öləcək. Xəbəriniz olmayacaq da, ancaq digər orqanlarınız yaşayacaq. Və həkimlər sizin bu orqanlarınızı digər xəstə insanlara köçürəcək. Yəni, belə bir şeyə razı olardınız? Ona əlbəttə ki, hə. Çünki məsə təzədən həyat vermək, hansısa xəstədir, ya nə bilim, hansısa orqanı daha ucu fəaliyyətini itirib, onda hə, ona razı. Yox. Niyə? Prost xoşuma gəlmir də. İstəmənim ilə olsun. Normal ölürəmsə kimə lazımdır. Qara yer altında türməkdənsə kiməsə xeyir olsun da. Normal. Hamınız bağışlayın orqanlarınızı. Nəslinizi ağ günə çıxarıb olmaq. Deməli... Təsəvvür elə ki, ölənə kimi günah-günah yığırsan, sonra riski orqanları bağışlayır, düşürsən cənnətə.